Vecdi bazası gençlendirmek lazımdır. Vecdi derecesini yükseltmeyle bizi cemiyete hiçbir yere bilmeli. Vecdi derecesi yükseltende kıymet de bakacaktır. Allah'a değer vecdi bir başa kıymette oturur. Diğer vecdiler bir başa kıymette oturur. Rusumlar kömükten çıkan vecdiler bir başa kıymette oturur. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirinde Şamı Emin'di. Bugünkü konağım ise kesmiş deputat, iktisatçı alim Profesör Ali Elizayev'dir. Ali Melim, hoş gördük sizi. Sağ olun, çok sağ olun. Ali Melim, bildiğim kadar siz 1997-2005 yıllarda deputat olduğunuz zaman parlamentte İktisadi Siyaset Komisyonu'nun sədr muavini olmuşsunuz. Bilirsiniz ki, ilin əvvəlindən hökumət qiymətləri qaldırır, tarif şurası gah qazın, gah işığın, suyun, benzinin, dizel yanacağının qiymətini qaldırmaqda davam edir. Bir iqtisadçı alim kimi bu qiymət artımını, tarif şurasının bu qərarlarını necə dəyərləndirirsiniz? Bilirsiniz ki, sonuncu qiymət artımı da oktyabr 16-sında qəbul olundu. Bundan da insanlar, vətəndaşlar narazılıqlarını ifadə edirlər. Bilirsiniz, iqtisadiyyat sadə bir proses deyil. Bu, böyük elmidir, böyük sahədir. İqtisadi məsələlərə gərək elə eləyəsin ki, iqtisadi məsələlər əhalinin rifahına təsir eləməsin. İqtisadiyyat özünə məxsus qanunvarlıqlara malikdir. Siz deyirsiniz qiymət artımı. Qiymət artımında indi düzdür. Bu ayın birinə qədər məlumat verilibdir. Burada qiymət artımında müəyyən bir düzəliş sistemi yaradılıb. Müəyyən bir demək, hamarlama siyasəti həyata keçirilir ki, əgər doğrudan da enerjinin istifadəsi çoxdursa, məsələf çoxdursa, bunu nizamlamaq, bunu tənzimləmək siyasəti həyata keçirilir. Ona görə də bunu hər tərəfli bunu yozmaq olar. Ümumiyyətlə, qiymət heç kəs deməsin ki, heç bir iqtisadçı da deməsin ki, qiymət sabit olacaqdır. Qiymət həmişə dəyişə bilər. İstərsə, əhalinin yaxud da hüquqi şəxslərin, fiziki şəxslərin istehsal etdiyi məhsullar, yəni xüsusi təsərrüfatda olan məhsullar, bazara çıxaran məhsullar, istərsə ixal məhsulları, istərsə də dövlətin bilavasitə məhsulları, dövlət məhsulları, yəni dövlətin tənzimləmə siyasətinə, tənzimləmə mexanizmi ilə həyata keçirilən, satılan, reallaşan məhsullar, xidmətlər, bunlar dəyişə bilər. Çünki qiymətin dəyişməsinin iki əsas amili var. Bir xarici təsirlərdir, xarici dövlətlərdən olan təsirlərdir. Yəni xaricdə idxaldır, ixracdır. İdxal da təsir edir qiymətə. Çünki idxal azalsa məhsulun tələb təklifi arasındakı nisbət pozulacaqdır. Təklif çox olacaq, tələb var, təklif yoxdur. Yəni o bazara çıxaran məhsulun miqdarı azdır. Ona görə də qiyməti qalxacaqdır. Əksinə ixrac da çox olanda bazarda daxili bazarla xarici bazar arasındakı nisbət çoxalacaqdır. Dəyişəcəkdir. Yəni məhsul gedirək xaricə, deyək ki, məsələn pomidor. Əgər doğrudan da pomidor xarici ölkələrə axırsa, daxildə pomidorun təklifi azalacaqdır. Bazara çıxan pomidor azalacaq, onun qiyməti qalxacaq. Ona görə də qiymət dəyişməsini liberal iqtisadiyyatda, müasir iqtisadiyyatda, liberal dünya açıq iqtisadiyyatında dəyişməsi mümkündür. Bunu heç kəsdə heç bir əgər başqa bir rəng verilməsin ki, bu belə ola bilər, bu ola bilər. Niyə belə olmalıdır? Qiymət dəyişəndə siyasət dəyişir. Neft-qaz ölkəsiyik. Qiymət dəyişəndə siyasət dəyişir. Yəni qiymətin dəyişməsi ilə uyğun olaraq burada əsas o zəif insanlar, sosial cəhətdən, əmək haqqı az olanlar, az təminatlı ailələr və yaxud da ki, deyək ki, qiymətin dəyişməsinə təkcə məhsulun tələb təklif yox, həm də keyfiyyət təsir edir. Elə məhsullar var ki, onlar keyfiyyətli məhsullardır, onun qiyməti qalxır. Pulu olan adamlar həmin keyfiyyətli məhsulları alırlar. Pulu az olan adamlar, yəni bazara çıxanda ona nisbətən ondan aşağı qiymətdə məhsullar alır. Yəni bu qiymətin diferensiasiyası mümkündür. Və qiymətin diferensiasiyası heç kəs deməz, hamı eyni bərabərdə, hamı eyni varlılıq səviyyəsində, gəlirlik səviyyəsində eynidir. Heç ömürdə də heç gəlirlik səviyyəsində eyni ola bilməz. Dövlətin siyasəti məhz elə insanları qorumaqdır ki, o insanlar minimum yaşayış səviyyəsində yaşayan insanlardır. Bu baxımdan həmin məhsulların qiymətlərini dövlət tənzimləyir. Onda da tənzimlənən qiymətlər var. Bir də bazar qiymətləri var. Tənzimlənən qiymətlər təbii ki, dəyişəndə
Ona göre uygun olarak da başka siyaset, gelirler siyaseti formalaştırılır, pensiya islahatları hayata geçirilir və yaxud da ki, əmək haqqının minimum səviyyəsi artır, orta əmək haqqı artır. Çünkü qiymətin dəyişməsi istərsə makro səviyyədə, yəni iqtisadiyyat səviyyəsində, istərsə də ki, ayrı-ayrı sahibkarlar səviyyəsində, istərsə də ailə təsərrüfatı səviyyəsində hər bir subyektin gəlirinə təsir edir. Qiymət artırsa, dövlətin gəlirləri artmalı. Neft gəlirləri artır, neftin qiymətinin qalxması hesabına. İxrac olunan məhsulların miqdarı qalxır, onun qiymətinin xaricdə qiymət bahadır. İndi sən insanlara deyəməzsən ki, sən sahibkarlara bunu aparıb xaricdə satma, Moskvada satma, Leningradda. Onlar daha çox gəlir əldə edir. Bu gəlirləri gətirirsə, çoxlu gəlir gətirirsə respublikaya, demək ki, respublikada olan pulun miqdarı çoxalır. O öz işçilərinə yüksək əmək haqqı verməlidir. Və yaxud da ki, vergi verməlidir, rüsumlar dəyişməlidir. Bax, rüsumlar dəyişmir ki, hər məhsula görə, hər rüsumlar dəyişir, aparılan, ithal olunan, ixrac olunan məhsulların miqdarına görə. Bax, bu kimi bir məsələlər, bilirsiniz, burada iki cür yanaşma var. Biri var ki, qiyməti qaldırasan, o məhsul miqdarını azaldasan, bu ayrı şeydir, ondan narazılıq ola bilər. Amma yox, doğrudan da ixrac olunan məhsul miqdarı artırsa, gəlir çoxalırsa, bu gələn gəlirləri bilavəsdə əhalinin rifahına, gəlirlərin formalaşmasına, istərsə dövlət gəlirləri olsun, istərsə xüsusi gəlirlər olsun, ayrı-ayrı sahibkarların gəlirləri olsun və bunun hesabına da vergilər artmalıdır, müəyyənməlidir, əmək haqqı artmalıdır, əlavə xərclər artmalıdır. Bax, bu kimi məsələlər siyasətdir və bunlar tənzimlənir. Əli müəllim, o dediyiniz minimum yaşayış səviyyəsi olan insanların minimum yaşayışı ölkədə istənilən səviyyədə təmin olunurmu? Bilirsiniz, minimum yaşayış səviyyəsi bu qanundur. Minimum yaşayış səviyyəsi Sovet dövründə mənim yadımdadır ki, mən akademiyada işləyirdim. Mən çalışırdım, bitər demişəm, Moskvada oxumuşam mən. Bu minimum yaşayış səviyyəsi sosializm dövründə də var idi. İnsanların yəni minimum istehlak səviyyəti. Yəni elə insanlar var ki, onlar minimum həyat səviyyəsinə malikdirlər. Onların gəlirləri, nə oldu gəlirlə deyə ölkəyə, onların mədaxili ilə ölkəyə, xərci ilə ölkəyə. Bunların gəlirləri imkan vermir ki, onlar istənilən bir firavan yaşantısınlar. Onların gəlirləri. Çünki bunda işləyənlər sayı azdır, əmək haqqı alanları sayı azdır, deyək pensiyası aşağıdır. Onda belə bir səviyyədə bu dövlətin siyasəti həmən o az təminatlı, sosial cəhətdən az təminatlı ailələrin, ümumiyyətlə, hər bir fərdin, ailənin həyatı səviyyəsini saxlamaq üçün minimum yaşayış səviyyəsi adında bir qanun var, minimum yaşayış səviyyəsi. Yəni, bu insanın minimum istehlak səbətini ödəməlidir. Yəni, onun minimum yaşayış üçün zəruri olan məhsulların, xidmətlərin miqdarını müəyyən eləməlidir. Bundan elə minimum yaşayış səviyyəsi. Minimum yaşayış səviyyəsi hər il baxılmalıdır. Minimum yaşayış səviyyəsi istehlak səbəti ilə səbətdir. Bunun içərisində daxil olan maddi nemətlər, mənəvi nemətlər, xidmət hamısı daxildir. Hətta biz deputat olanda mübahisə edirdik, bəzi bir nəfər dedik, hətta orada ikra da var. Ancaq ikra çox azdır. Məsələn, burada əsas insan fizioloji cəhətdən insan bir sutkada, bir gündə 2600 kilokaloriya, qabaq 3000 kilokaloriya idi. 2600 kilokaloriya da enerji qəbul edilməlidir. Bu enerjini o müxtəlif məhsullardan qəbul edə bilər. Əgər doğrudan da pulu varsa, imkanı varsa, o onu daha çox kalorili, daha çox zülallı, daha çox medikamentlərlə zəngin olan məhsullarla nəyə bilər, təmin edə bilər. Bir də var ki, kürəklə, kartofla və s. Onun da minimum yaşayış səviyyəsi, istehlak, minimum istehlak səbəti ilə uyğunlaşdırılır. Minimum istehlak səbəti isə həm Həmkarlar İttifaqı tərəfindən, həm xüsusi institutlar tərəfindən, həm iqtisadçılar tərəfindən, həm dövlət İqtisadi İnkişaf Nazirliyi tərəfindən, dövlət tərəfindən tənzimlənir və ora daxil olan məhsulların miqdarına uyğun olaraq, onların xüsusi kəsinə uyğun olaraq, onların qiymətlərinə uyğun olaraq hesablanır ki, minimum yaşayış səviyyəsi nə qədərdir. Və minimum yaşayış səviyyəsi də diferensial olur. İşləyənlər üçün minimum yaşayış səviyyəsi bir cürdür, pensiyacılar üçün başqa cürədir. İndi fərq o qədər yoxdur, 15 manat fərqi var. Bu cür məsələlər qanunla. Qanunlu olandan sonra onlar da hər il, dekabr ayında, indi artıq dekabr ayı gəlir, noyabr ayının axırlarında müzakirələr başlayacaqdır. Büdcə ili deyirlər buna. Büdcə ilində, dövlət büdcəsinin müzakirəsində baxılır minimum yaşayış səviyyəsi. Və minimumda necə bir, o necə deyirlər, o başlanğıc səviyyədir. Minimumdan başlayaraq digər iqtisadi siyasət formalaşdırılır. Artıq Əli müəllim, o dediyimiz yaşayış minimumu qəbul olunub. 196 manatdan 205 manata qalır. Respublika üzrə, bəli. Ehtiyac meyarı isə, yəqin məlumatınız var, 170 manatdan 200 manata qaldırılıbdır.
Bugünkü Azərbaycan reallığında bazar və marketlərdə bahalaşma səviyyəsinə bax bu ehtiyac meyarının məbləği yaxud yaşayış minimumunun məbləği kifayət edirmi? Bilsəndir, siz bir mənalı ikradan sual, söhbət edirsiniz, amma o pula ikra almaq mümkündür mü? Sual belədir ki, bir mənalı bu kifayət edir, kifayət edir, bunun bir nəzəri metodoloji əsasları var. Mən nəzəri metodoloji əsaslarını deyirəm. Bu kifayət edir, kifayət edir, ola bilsin ki, o adama keç 1000 manata kifayət eləmək. Amma elmi əsaslarla əsaslandırılır ki, bu 205 manatla o dediyim kimi, o istehlak səbətinə daxil olan bir adama, bir ailədə 4 nəfər varsa, 4 nəfər, 5 nəfər varsa, o 1000 manat pul eləyir. Ayrıca Azərbaycan şəraitində 1000 manat ailəyə daxil olsa, onunla yaşamaq olar. Amma daxil olur mu hər ailəyə söhbət olunan? Bu işləyənlər deyil, pensiya söhbət nədən mələcədir? Qanunluğunluq nədən ibarətdir? Qanunluğunluqdur ki, yaşayış minimumu, istehlak səbəti, bayaq dediniz, ehtiyac minimumu və bunlar hamısı. Bunlar dövlətin gəlirləri artdıqca, bazarda qiymət dəyişməsi olduqca, bazarda müəyyən bu tələb təşkil təşkil bunlar da artmalıdır, ona görə artır. Və buna artır. Amma o kifayət məsələsi də dediyim kimi, onu müxtəlif yanaşmalar baxmalıdır. Orta təbəqə var, orta təbəqənin formalaşması üçün yoxsul səbəqə var. Bunu gizlətmək lazım deyil ki, bu elmidir. Elmidə də məsələn, ailənin yoxsulluq səviyyəsi var, yəni bu təbəqə. Ona görə də bu ailəyə hər adam başına düşən bu. İndi bu nəyin hesabını olmalıdır? Ya əmək haqqı minimum əmək haqqı hesabına olmalıdır, 250 manatdan aşağı minimum əmək haqqı yoxdur. Ya orta aylıq pensiya olmalıdır, minimum pensiya olmalıdır, minimum pensiya 260 manata qədərdir. Tələbələrin stipendiyası arta bilər və digərdir. Ona görə də bu cür qanunlu uyğunluq proses gedir. Ona görə də əsas meyil inkişaf nədən ibarətdir? Əsas meyil inkişaf ondan ibarətdir ki, əhalinin gəlirləri müxtəlif mənbələr üzrə, hansı gəlirlərə mənsubsa, o gəlirləri biz qaldıraq həmin o minimum istehlak səbətinə. Minimum yaşayış səviyyəsindən, minimum yaşayış səviyyəsindən. Bu cür meyil gələməlidir, ona görə qaldırılır. İndi bu hesablanır ki, indi dediyim kimi də buna obyektiv, əgər əhalidən sorğu keçirsən, o başqa məsələ, indi o sorğu keçirlər, mən də baxıram televizyona, mən də özüm də vaxtı ilə bu sorğu keçirmişəm, bilirəm ki, müəyyən şəraitdə, əlbəttə qiymət qalxsa, iki dəfə qalxsa və yaxud da digər məhsullar olmasa. Qiymətdə qalxsa yox, üzr istəyirəm, qalxı var, yox, hər şey çox bahadır. Qalxır, bilirsən, bilirəm, qalxır, qiymət qalxmalını dediyim də, amma ola bilər, qiymət dəyişə bilər. Amma minimum qalxanda və yaxud da ki, əmək haqqı qalxanda, gəlirlər qalxanda, siyasət düzgün qurulanda onu nə edir, hamarlayır. Başa düşdünüz? Bu buyur. Bir də elə məhsullar var ki, onların qiymətinin qalxması yoxsul təbəqəyə təmin edir. Düzdür. Qiymət elə bir mexanizmi dünyəvədir. Qiymətin dəyişməsi başqasına təsir edir. Məsələn, enerji qiymətlərinin dəyişməsi bütün məhsullara təsir edə bilir. Amma enerji məhsullarının qiymətləri müəyyən limitlər qoyulur da, bu məhsullar. Bu kimi baxımdan tənzimləmə siyasəti əsas rol oynamalıdır və biz öz dövlətimiz və ya sosial yönümlü siyasət həyata keçiririk. Bu sosial yönümlü siyasət o demək ki, az təminatlı ailələrin həmişə ehtiyac minimumunu, ehtiyac yaşayış minimumunu, onun istehlak səbətini, bunları tənzimləyək. Belə olanda təbii ki, kompensasiya olur. Yəni qiymətin və yaxud da digər malların olmaması. Mallar özdə bilsin bir-birini əvəz eləyir. Bazar elədir ki, bazarda bir məhsul, digər məhsul əvəz eləyir. Gəlirlər bu bilavəsdə hansı məhsula yönəldilirsə, o asılıdır hər bir subyektin, ailənin və yaxud da istehlakçının özünün motivindən. Budur, bazara çıxında motivindən asılıdır. Ona görə də əsas məsələ bundan ibarətdir. Əli müəllim, yəqin ki, məlumatınız və artıq 2022-ci ilin dövlət büdcəsi layihəsi Milli Məclisdə təqdim olunubdur. Büdcənin gəlirlər hissəsi 26 milyard 816 milyon manat, xərclər hissəsi isə 29 milyard 879 milyon manat olacağı gözlənilir. Düzdür, hələ parlament təsdiqləməyib, amma şübhəsiz ki, artıq təqdim olunubsa, o deməkdir ki, bu qəbul olunacaqdır. Bəli, rəqəmlər üzərində müzakirə gedir. Bəli. Baxın, 1994-cü ildən bilirsiniz ki, əsrin müqaviləsi imzalanıb. O müddətdən bəri biz Azərbaycan dövləti olaraq daima neft istehsal edirik, ixrac edirik. Yəni, bu istehsaldan da çox böyük gəlirlər əldə edirik. Bu TANAP və TAP layihələri işə düşəndən bəri isə qaz istehsal edirik, ixrac edirik xaricə. Bizim bugün hazır ki, büdcəmiz bu qədər neft satdığımız, qaz satdığımız halda belə kiçik olması doğrudur mu? İnsanlar bu büdcənin adətən harada eşidirsən çox kiçik olduğunu qeyd edirlər. Siz büdcə gəlirlərini artırmaq, büdcə nədir? Büdcə törəmədir.
ücret gelirlerini artırmak o demektir ki, sen istehsalı artırırsan. İstehsal olan məhsulunu artırırsan. İstəyirsən hansı mülkiyyət formasını nasıl olmayaq, istə dövlət mülkiyyətində olan məhsulları, istə dövlət və yaxud da ki, xüsusi sahibkarlıq məhsullarını artırırsan, indi əsas daha çox sahibkarlıq məhsullarıdır, o da fiziki şəxslərdir, hüquqi şəxslərdir, ev təsərrüfatıdır. Bunun hesabına, indi burada artıq istehsal olunan məhsul miqdarı artanda, məsələn, ümumi daxili məhsulun deyirik ki, neçə faizdir. Bundan biz fərq edirik, ümumi daxili. Bəzən büdcə gəlirlərini ümumi daxili məhsullara yaxınlaşdıqca 37%, 40% ya da ki, ona yaxınlaşdıqca biz deyirik ki, daha çox ümumi daxili məhsul büdcəyə cəlb olunur. Bundan başqa büdcədən kənar fondlar da var. Büdcədən kənar fondlar. Büdcəni qaldırmaq üçün birinci növbədə sən vergi verməlisən. Büdcənin yolu iki dənə yolu var da. Ya bir vergi verməlidir, ya rüsumlardır, ya da bir ya da bizim neft fonduna transfer gəlirləri də artmalıdır dövlət transfer gəlirləri. İndi neftin qiymətinin qalxması istənilən var, yaxud aşağı düşməsi təbii ki gəlirlərə təsir eləyir. Ona görə də görsən büdcənin gəlir və xərclərini biz proqnozlaşdıranda hesablayırıq ki, onu həmişə neftin qiymətini aşağı qiymətdə salırıq. Bəzən də sual verirlər, jurnalistlər sual verir, başqa iqtisadçılar sual verir ki, məsələn biz deyək ki, büdcəyə bunu daxil eləmişik, keçən il daxil eləmişdik deyək ki, 55 dollara büdcə indi gəlib ki 80 dollara bir barəyə gör nə qədər bu pul hara gedir? Bu pulla yığılır təbii ki, bu ölkənin gəliridir, dövlətin gəliridir. Bunu transfer yolu ilə büdcəyə daxil eləmək olar və yaxud da neft fondu ilə olar, yaxud da müxtəlif yollarla bu ölkənin daxil olur ölkəyə. Bunun fərqi yoxdur. Ona görə də bir də tək elə büdcə gəlirləri yox, büdcədən kənar fondlar var. Bəli. Büdcədən kənar fondlar, büdcədən əlavə gəlirlər, gəlirlər bir yerdə tövlükdə götürəndə toplum balansı deyirlər bunlar. Büdcədən kənar fondlar şəffaf idarə olunur müəllim? Yox da indi bu söhbət bundan gəlir, prinsipdən gəlir. Bax bu büdcədən kənar fondlar büdcə gəlirlərindən bəlkə də bir yarım dəfə çoxdur. Bir bəlkə də yoxdur, dəqiq o balanslar özünü göstərir ki, ümumiyyə toplum balansının neçə faiz, büdcə gəlirlərinin çoxdur. Bu da istifadə olunur. Bu da hamısı bir büdcə. İndi hər ailənin hər bir ev təsərrüfatında özünün gəlirləri var. O hamısı büdcəyə getdir ki, onun vergi neçə rüsumlardır, vergi dərəcələrinə uyğun olaraqdır. Onlar uyğun gedir. Ona görə də biz siz bunu istəyək ki, bir büdcə gəlirlərini artıraq. Bu artıraq da gəlin artıraq ki, deyək. Onda neyə eləməsən, vergini artırmalısın. Vergini artırmaq daha çox zərər verə bilər. Nəinki büdcə gəliri. Tək üz istəyən vergini artırmaqdan mı söhbət gedir? Biz dövləti korrupsiya olmadan şəffaf hesabatı idarə etsək, bu büdcənin artmasına təsir etməzmi? Yox, indi o ayrı şeydir. Demək, əsas məsələ budur. Büdcədən uzaqlaşmaq, büdcədən gizlənmə, büdcədən vergi verməmək. Görsən məsuliyyətə də gəlib onlar. Qanunla da bu görsən. Sən istehsal etdiyin məhsul müəyyən bir hissəsini vergi verməlisən. Dövlətin payını ayırmalısın, xalqın payını ayırmalısın. Əgər bundan gizlənirsə, bu gizli iqtisadiyyatdır. Sən gizli iqtisadiyyat, gizli iqtisadiyyat var. Gizli iqtisadiyyat, o gələcək. Gizli iqtisadiyyatı kim idi? Bunu da məmurların arxasında dayanır. Sadə sahibkar, işçi sahibkar əksəriyyəti iki qat verir. İstənilən bir subyekt, istərsə dövlət obyektləri olsun, istərsən ki, istənilən vergidən qaçmaq xalq, hamı istəyir vergidən qaçsın. Ona görə də yaxşı mexanizmi, şəffaf mexanizmi, o deyirik maliyyə mexanizmi, maliyyə şəffaflığı olmalıdır. Bəli. Mən həmişə deyirdim ki, gəlirlərin deklarasiyası olmalıdır. Gəlirlərin deklarasiyası olanda şəffaf qoy olsun, nə qədər qazanır qazansın. Vergini versin, vergini verəndən sonra deyək ki, məsələn, bu gizli iqtisadiyyatda çox təkcə 5-10 adama yox olur. Tövlükdə hamıya müəyyən mənada xeyir verir. Təzəvvür eləyən ki, elə sahibkar var ki, o gizli iqtisadiyyat yolu ilə gizli var. Vaxt var idi, paket usulü ilə əmək haqqı verirdilər. Bu gizli iqtisadiyyatda. Harada idi bunun mənbəyi? Bunun nəyi mənbəyi? Ona görə də aşağılıq, maliyyə aşağılığı əsas olmalıdır. Biz elə vergilər nazirində idi, əsas o paket. İndi harada olmağını bilmirəm, mən yürüs deyiləmə bu işlərdə. Mən iqtisadçıyam. Ona görə gizli iqtisadiyyatı bilmək lazımdır. Gizli iqtisadiyyat var. Dediyim kimi, o vaxt o tərəfdə mən demişəm. Gizli iqtisadiyyat məsələn, Gürcüstanda vaxt var idi, bizdən çox idi. İndi görsün ki, şəffaf iqtisadiyyat nə qədər olsa, hamı bilməlidir ki, bunun qazancı nə qədərdir, bunun yaratdığı dəyər nə qədərdir, bu yaratdığı dəyərdən nə qədər mənimsəyir, buna nə qədər gəlir. Bu şəffaf olur, dövlət də belə olmalıdır, ayrı-ayrı sahibkarlar da belə olmalıdır, tacirlər də belə olmalıdır. Bax, ona görə də deyilsən korrupsiya gətirib çıxarır, təbii ki, gizli iqtisadiyyatın aşağı salınması. Ona görə də görsən, bizdə gizli iqtisadiyyatı aşağı salınmaq üçün inzibati yolla mümkün deyil. Bu şəffaflığı təmin eləmək ancaq
müəyyən gəlirlərin deklarasiyası hələ bilməlidir ki, bunun qazatdığı, yaratdığı dəyər nə deyib ayaqdır, dəyərin hansı hissəsi dövlət büdcəsinə gedir, hansı hissəsi sahibkara gedir. Bu yolu ilə, onu da mən kəndə dediyim kimi, istehsal var, istehlak var, istehsalla istehlak arasındakı nisbət düzgün olmalıdır, şəffaf olmalıdır. Belə olmayan yerdə, onda korrupsiyada qarşı mübarizə inzibati yolla, yox, iqtisadi yolla həll olmalıdır. Əli müəllim, baxın, o müddətdən bəri qeyd etdiyim kimi neft qaz satırıq. Əgər indiyənə qədər bu ölkədə korrupsiya, rüşvət olmasaydı, Azərbaycanın büdcəsi bir iqtisadçı kimi təxminən necə hesab edərdiniz, nə qədər olardı? Bilsiniz, korrupsiya, rüşvət, mənim əlimdə mən dediyim kimi, görürüz deyirəm ki, mən deyirəm ki, nə qədər korrupsiya var. Mən bu işlə məşğul olmamışam, korrupsiya iqtisadiyyatının mənasını mən bilirəm. Məhəmməddə sonuncu kitabında korrupsiya iqtisadiyyatı var. Korrupsiya özü dediyim kimi, o gəlirlər ki, formalaşır. Hər bir sahibkar, hər bir deyək ki, nazir, həyatda məmur, o korrupsiya elementini, korrupsiya daxil olmaq ki, müəyyən mənada o gələn gəlirlər, bu kimisə onunla iştirak eləməlidir. Tək başına heç bir korrupsiyanı yaratmaq olmaz. Korrupsiya bir sistemdir. Gələk o qazandığı malın yaxud da gəlirin müəyyən bir hissəsi paylaya. Ona görə görsən, bəsən korrupsiya açılmır, bir şey olmur, pul eləmir. Onun üçün maliyyə şəffaflığı olmalıdır. Maliyyə şəffaflığını dövmək üçün Allah üçün bizim ölkəmizdə palatalar var, auditlər var, insanlar var, bu kimi məsələlər. O neçə indi neçə olmalıdır, artmalıdır, mənim əlimdə heç bir sənət yoxdur. Mən deyə bilmənəm ki, nə qədər pullar korrupsiya hesabına yaranıbdır, gizli iqtisadiyyat neçə faizdir. Amma gizli iqtisadiyyat var, gizli iqtisadiyyat bütün dünyada var. Gizli iqtisadiyyatın dediyim kimi, ona görə dayanıqlıdır ki, gizli iqtisad. Gizli iqtisadiyyatın formalaşmasında, inkişafında və onun gizlənməsində tək bir adam yox. Qrup adam olur, görmürsən, biri açılır. Açılanda nə olur? Nəyisə orada bir narazılıq var. Ona görə də bunun bu gəlirləri bölüşdürəndə harənin öz payı olmalıdır. Ona görə o qapalı şəkildə davam eləyir, neçillərlə davam eləyir. Budur. Dünyada olsa da hər halda bizim ölkəmizdə daha çoxdur gizli iqtisadiyyat. Yox, onu mən deyə bilmərəm ki, bizim ölkəmiz Azərbaycan iqtisadiyyatı, güclü iqtisadiyyata malik olan, güclü potensiala malik olan iqtisadiyyatdır. İndi onun özü də ixrac olunur da, bilirsiniz, o həmən o korrupsiyadır, o rüşvət xorluqdur və yaxud da gizli iqtisadiyyat formalarıdır. O da elə xarici ölkələrdən də daxil olur, təcrübədən daxil olur, digər daxil olur. Amma mən hesab edirəm ki, bu yaxşı hal deyil, birinci yaxşı hal. Gizli iqtisadiyyatın mənasını başa düşmək lazım. Gizli iqtisadiyyatın şəffaf olmalıdır. Ümumiyyətlə iqtisadiyyat şəffaf olmalıdır. Differensiasiya ola bilər, bilirsən nə var? Mən sizə deyim ki, amma müəllim. Bax, birinci növbədə əsas olmalıdır ki, hamı bilməlidir, istəsə sahibkar, istəsə dövlət, istəsə ayrı-ayrı fərdlər, subyektlər bilməlidir ki, bu cəmiyyətdə onun yaratdığı dəyər nə qədərdir. Bu yaratdığı dəyərin 20%, 30% onundur, bu hamı üçün də. Daha mənim üçün 10%, sənin üçün 90% bu yarasıdır. Biz siz götürək təzgə gəlirlən paylanması qanunluğu var. Bu qanunluğun uyğunluğa uyğun olaraq mən model qurmuşam və subut eləmişəm ki, əhali neçə faizi hansı gəlirlərdədir, neçə faiz? Vay odur ki, 90% əhali, 90% gəlirlərin 10%-ni mənimsəyir. 90% gəlirlər isə 10% əhali. Bu qorxuludur. Amma yarı-yarı olanda o qədər qorxulu deyil. Aydın oldu. Bizdə nə qədərdir? Yarı-yarıdır yoxsa 90-ın 10-adır? Yox, müxtəlif statistik rəqəmlər müxtəlifdir. Müxtəlif rəqəmlərlə götürəndə bizdə bu statistik rəqəmlər hansı ki onlar olur. Orada o qədər, məsələn, 500 ortaq aylıq əmək haqqı və ya ortaq aylıq gəlir səviyyəsində uyğun olaraq bizdə ona normal paylanma qanunu deyirlər. Sağ tərəf sol tərəfə bərabərdir. Yəni o normal orta gəlirlərin yarısından çoxu varlı təbəqəyə atıb get-get azalır. Yarısı isə kasıb təbəqəyə atıb. Belə. Əllə-əllə. Əli müəllim, bu ilki büdcədə 3 milyard 63 milyon manat kəsir yaranacağı gözlənilir. Bayaq qeyd elədim, 26 milyard 816 milyon gəlirdi, 29 milyard 879 milyon manat isə xərclər nəzərdə tutulur. Bu kəsir 3 milyarddan biraz artıq kəsir sizcə normaldır mı, yoxsa azdır, çoxdur ümumiyyətlə? Bu, haradasa faizə çevirəndə 3 milyard, 26 milyard, 27 milyard başlı 10%-dir. 10%-dən də aşağıdır. Ümumiyyətlə, bütün illərdə, mənim təcrübəmdə də belədir ki, büdcə kəsiri həmişə var. Büdcə kəsiri var. Bəli, hər il demək olar. Hər il büdcə kəsiri var. İndi büdcə kəsirinin biraz artıq olması o qoxulu deyil. Ona görə ki, o qoxulu ki, bizim gəlirlərimiz dediyim ki, gözləndən gəlirlər arta bilər.
Neticede neftin kıymetinin kalkması hesabına. Diğer taraftan ihtiyaçlarımız çok olabilir. İhtiyaçlarımız çok olabilir. Necə ki, işgal olmuş Azərbaycan rayonlarının təzdən bərpasıdır, başqa ihtiyaclardır, yeni investisiya layihələridir, bunlar bu investisiya. Biz buna borca girə bilərik. Amma bizim borcumuz özümüzün imkanı var, investisiyamız var. Özümüzün yığımı var, yatırımı var, yastığımız var. Bunun hesabına biz büdcə kəsirinin lazım olan xərcləri edə bilərik. Belə olan sürətdə biz 5 il, 3 il bundan sonra bu kəsirə, bu riskə gediriksə, bu riskin hesabına biz gələcəkdə bir neçə dəfə öz gəlirlərimizi nə edə bilərik, arta bilərik. Ona görə də bu gün elə bil ki, ailədir də, borca girir. Nəyə görə borca girir ki? 3 ildən sonra onun yaratdığı məhsul, yaxud da TT bir bina və yaxud da bir qoyduğu kapital qayıdacaqdır. Bax, bu baxımdan biz hesablayırıq, o bir kapital qoyuluşunda, ümumiyyətlə, investisiyada bir ruslar buna deyirlər, lag, müəyyən il var. O ildən sonra o gözlənilən gəliri biz əldə edirik. Gözlənilən gəliri idiysə, bu il biz artıra bilərik, riskə gedə bilərik. İndi də getməsə biz nə vaxt gedəcəyik? Həmişə hamar olmur ki, elə olur ki, iqtisadiyyat risklidir. Elə illər var ki, orada riskə getmək lazımdır. O ilində götürüb, onu təhlil eləyib, yaxud da onu bir mənfi hal kimi gücüzlətmək lazım deyil. Bu söhbət, amma büdcə kəsri həmişə var, büdcə kəsri olmalıdır. Əli müəllim, yəqin məlumatınız var. 2022-ci ilin dövlət büdcəsi haqqında qanun layihəsinə əsasən gələn il 14 rayona vəsait ayrılacaq, 52 rayona vəsait ayrılmayacaq. Ümumiyyətlə, bilirsiniz ki, səhiyyə, təhsis, sosial və digər sahələr üzrə dövlət büdcəsindən vəsait ayrılır. Bu 52 rayon və şəhərə vəsaitin ayrılmaması korrupsiyanın qarşısını almağa hesablanıb, yoxsa nədir bu da məqsəd? Yox, indi belə indi prioritetlər var da. İstənilən bir büdcə layihələri, büdcə tərtibatı, onun tərtibi olanda birinci növbədə lazım, ilkin səviyyədə, nazirlər səviyyəsində. Birinci bunun layihələri yazılır ki, bax, hansı yerlər, hansı prioritetlər var? Hara inkişaf eləməlidir. Ərazi prioritetləri indi bizim üçün ən aparıcı bir həlqədir. Prioritet. Yəni ən üstünlük. Bəli. Ərazilərin inkişafı. Ərazilərin inkişafına prioritet isə onda digər ərazilər o qədər də əhəmiyyət kəsb eləmir, deyək ki, məsələn. Əsas çalda olmuş regionların da. Bu bir. Ona görə də bax, həm də bir də bilirsiniz, iqtisadiyyat keçidi hamarlaşır, iqtisadiyyat keçidi aydınlaşır, şəffaflaşır. O dediyin kimi o. O ayırmalar həmişə bəzən görürsün layihələr, o büdcə layihələri istifadə olunur və bunu tənqid edirik və yaxud da deyirik ki, bu düzgün planlaşdırılmayıb, düzgün tutulmayıb ki, bax, bu xərc strukturu şəffaf olmalıdır. Xərc elə olmalıdır ki, o xərc ayrılan vəsaitə uyğun olmalıdır. Ayrılan vəsait o layihəyə uyğun olmalıdır. Yəni, görülən işin miqdarına uyğun olmalıdır. Əgər bu düzgün əsaslandırılırsa, onda o büdcə xərcləri düzgün planlaşdırılır. Ona görə də bəzi rayonlara təbii ki, orada bugünkü gün çox zəruri bir hal olmayacaqsa, bugünkü gün zəruri bir layihə yoxdursa, onun tikilməsi 10 il bundan sonra da ola bilər. Ona görə də sosial xərclər bilir. Sosial xərclər də əhalinin 20%-dir. Sosial xərclər regionların inkişafıdır. O rayonlara daha üstünlük vermək lazımdır. Və mənə gəlir ki, bu ədalətli bir prinsipdir ki, biz geridə qalmış və yaxud da bərpa edilməsi zəruri olan rayonları, infrastruktura məsələsidir, məktəbdir, səhiyyədir, təhsildir, bu regionlara da ayrılmalıdır. Ona görə də bax, burada həmişə bu ildir büdcəsində, onun nəsə konseptual yanaşanda, yəni onu müzakirə eləyəndə, onu təqdim eləyən yoldaşlar, təqdim eləyən mütəxəssislər, məmurlar izah eləməlidir ki, bugünkü büdcə, bu ilki büdcənin əsas layihəsi, qayəsi, məqsədi nədən ibarətdir? Buna, bu məqsədə uyğun olaraq da biz mexanizmlər istifadə edirik. Rayonlara prioritetli üstünlük veririk və yaxud da müəyyən sahələrə üstünlük veririk, infrastruktur sahələrinə üstünlük veririk, tikintiyə üstünlük veririk və s. İndi o qaldı sən dediyin məsələlərdə düzdür. Burada klauzul axtarmış, bu şəffaf olacaq, şəffaf olmayacaq. Bilirsiniz, hər bir dediyim kimi də bu bizim respublikamızda audit yoxlamaları var, hamınız görürük. Elə layihələr var ki, onun doğrudan da dəyəri çoxdur. Elə layihələr var ki, onun dəyəri azdır. İndi burada artıq xərc olanda normativ yanaşma metodu var da. Normativ yanaşma olmadan ola bilməz ki, mən bu binanı çətin deyib 50 milyarda deymişəm. Milyon ola bilər 100 milyona və yaxud da başqa bir. Onun da bu kimi məsələlərə təbii ki, biz şəffaflığı təmin eləmək, düzgün siyasət həyata keçirmək, düzgün xərc strukturunu qurmaq. İnsan, cəmiyyət, dövlət, əhali ancaq xərcdə qazanır. Xərci ağıllı eləmək lazımdır ki, onun nəticəsi
müsbət olsun. Yaxşı. Yəni orada bu icra başçılarının bir deyək, biraz əl ayağını kəsmək var mı? O niyyət ki, bunlar icra başçıları bu ayrılan vəsaitdən xərcləməsinlər. Siz burada təkcə icra başçıları deyil də, indi elə sahələr var ki, doğrudan da onda, məsələn, o günləri aeroportun açılmasında və yaxud da Füzuli aeroportun açılmasında, digər başqa məsələlərdə, ya yolların çəkilməsində. İndi bunu istənilən bir iqtisadçı sonra gəlib yoxluyla görürlər ki, doğrudan da bu binanın tikilişi və yaxud da bu yolun tikilişi üçün bir belə xammal, bir belə material sərf olunmuyubdur. Yolu demək, burada artıq qabarıq şəkildə özünü nüfuz edib. Bunun qarşısı alınmalıdır. Yəni biz büdcə ayrılan vəsaitləri, büdcə vəsaiti hamının vəsaitidir. Büdcə gəlib ayıq dedim ki, bu məqsəd eləməyərdin, verərdin başqa məqsədə. Uşaqların stipendiyasını artırardın. Bu məqsəd eləməyərdin, verərdin bir dənə iş yeri açardın və başqa məqsəd açardın. Ona görə də bu da alternativ, ona görə də əhali narazı ola bilər ki, büdcə gəlirləri düzgün istifadə olunmur. Büdcə gəlirləri nə qədər düzgün perspektiv, ola bilər ki, bu il onun xeyri olmasın, amma 2 ildən sonra onun xeyri olsun. Bizdə fərq yoxdur. O vaxt neft fondunun, neftdən gələn gəlirləri biz mübahisə edirdik, iqtisadçılar arasında dedilər ki, neft fondu büdcəyə daxil olsun. Bəziləri dedi, fond neft fondu yarandı bizdə, neft fondu. Bu da bir orijinal bir modeldir daha, neft fondunun yaranması və s. Neft fondundan istifadə olunur. Hara gedir, necə gedir? Bu təbii ki, iqtisadçıların işidir və dövlət məmurlarının olur. Bu da Milli Məclisin müzakirəsində bu həll olunmalıdır. Milli Məclisdə bu məsələlər həll olunmalıdır, açılmalıdır bunun mexanizmi. Bilirsiniz, Milli Məclis elə bir elə bir səviyyədir ki, Milli Məclisdə savadlı adamlar olmalıdır ki, bu savadlı adamlar açsın, bunu desin ki, bax, bu gəlir strukturda bu düzgün deyil. Bu layihə düzgün deyil. Var mı o savadlı adamlar? Valla mən qabaqlar var idi, indi bilməm, var yoxdur. İndi ancaq Qarabağ məsələsində çox-çox çıxış eləyirlər. Ermənistan məsələsində çox-çox çıxış eləyirlər. İndi büdcə gəlirlərinin hamısı var, niyə yoxdur? Var, amma hər halda ola bilsin, var. İstənilən qədər əsaslandıra bilmirlər, əsaslandıra bilmirlər. Ola bilsin ki, əsaslandırmaq da bilikli insanlar lazımdır. Təkcə tərifinlə söhbət getmir. Elə iş görmək olar ki, o tərifə layiq olar. İndi də olmasa, 10 ildən sonra layiq olar, 5 ildən sonra layiq olar. Ona görə də biz büdcənin, deyirsən azdır büdcə gəlirlər artırmaq. Dediyim kimi, artırmaq yolunu da tapmaq lazımdır, əsaslandırmaq lazımdır. Əli müəllim, layihə bilmək lazımdır. Bugünkü deputatların fəaliyyətindən razısınız mı? Bir keçmiş deputat olaraq. Mən yox, mən o vaxt heç razı deyildim, amma bəzilərinə çox böyük hörmətim var idi. Çox böyük bir. Çünki diskussiya gedirdi. O vaxt Milli Məclisdə birinci, ikinci çağırış Milli Məclisdə çox yüksək səviyyəli adamlar vardı. Akademiklər var idi, nazirlər var idi, ayrı-ayrı iqtisadçılar var idi. Belə mübahisəli idi. İndi amma elə bir şey yoxdur. İndi mübahisə yoxdur, indi təhlil yoxdur. İndi mövcud vəziyyəti, bu suallar versə mən sizə izah edirəm. Bilsə elmi əsaslarla yanaşma yoxdur. Mən demirəm, onlar hamısı alim olmalıdır. İndi alim-alimdir, ayrı şey. Amma bu müzakirə olmalıdır. Milli Məclisində olan səlahiyyətlə heç yerdə yoxdur. Deputat səlahiyyətləri olan yerdə heç yerdə, heç kəsdə yoxdur. Deputat səlahiyyətləri düzgün istifadə edilir, məsələ olmalıdır. O məsələni eləyəsən, iqtisadçı iqtisad dilində danışmalıdır. Yəni siyasətçi siyasət dilində danışmalıdır. Sosial məsələlərin müzakirəsində həmişə gəlir ki, danışasın ki, əhalinin marağını güdəsən, mənfəyini güdəsən. Bu dediyim suallar orada da qoymaq olar, orada demək olar. Amma bu məsələlərə, ona görə də bu milli nazirlər, bilirsiniz, nazir, məmur, istənilən bir vəzifəli adam birinci növbədə öz marağını, öz marağı deyəndə rüşvət yollayan yox, ümumiyyətlə nazirliyin marağını güdür. Daha çox vəzifədə qalım, daha çox neyniyim, belə. Amma deputat, Milli Məclisin üzvü, bütün əhalinin marağını güdür. Əhalinin marağını güdür. Ona görə də həmişə çalışmaq lazımdır ki, əhalinin marağı üstün olsun, o qanunda özü dapsın. Nazir də həmişə çalışır ki, orada bir boşluq olsun. Deputatlar əhalinin marağını necə güdür? Hamı sözləri üçün görülən şəraitlər yaradır. Boşluq desən, qanunda olan boşluq faciədir. Amma deyirəm sizə, qanunda olan boşluq faciədir. Biri var, onun mexanizmini tətbiqində deyirsən ki, rüşvət alırsa bu qanunu da cinayət məcəlləsi qəbul edirlər də qanun elə şeydir ki, qanun hamı üçündür. Qanun təbiidir. Qanun necə təbii qanunlar var, təbiətin qanununa amansız olur. İqtisadi qanunlar da amansızdır. İqtisadi qanunlar ilə nəticəli olur ki, bax deyirsən ki, vaxtı vaxtda düzgün iqtisadi siyasət həyata keçirməyəndə onda onun nəticəsi son ildə çox olur. Artıra bilmirsən büdcəni, artıra bilmirsən gəlirləri, artıra bilmirsən rifahı. Bax, bu kimi məsələlər. Ona görə də bu qanun büdcədə, ümumiyyətlə, Milli Məclisdə olan qanunlar birinci növbədə hipotez, yəni gələcək baxış
konsepsiyası bakımından bakılmalıdır. Bunun kime xeyri var bakılmalıdır. Nazirə xeyri varsa, icra hakimine xeyri varsa bu qanunu keçirmek lazım değil. Buradan marağı gütmək lazımdır. Eğer yok buna əhaliyə, ümumiyyətlə çox sayda insanlara xeyri varsa onu keçirmek lazımdır. Bilirsiniz, belə şeyler olurdu. Mən Milli Məclisdə oturanda bir dəfə həmişə orada bir qrup vardı. Mənə rəhmətə gedənlər çoxdur. Gəldi mənə müraciət etdilər. Əlman dedilər, əmi deyidilər. Əmi bu qanunun kimə xeyri var? Deyil, üst nazirə xeyri var. Nazirə xeyri var. Bu qanunun boşluq var. O boşluğu məhv eləmək lazımdır. O boşluğu qoymaq lazım deyil. O boşluğu qoysan o boşluqdan istifadə eləyəcək. Nazir eləməsə başqa da məmur eləyəcək. Başqa eləyəcək. Yaxud ona bilavasitə o boşluq olmamalıdır. Qanun budur. Qanunu elə belə yanaşmamalıdır. Milli Məclis qanunları bunu olmalıdır. Əli müəllim, sizin sözünüzdən belə çıxır ki, deputatlarla nazirlə qanunların boşluq olmasında maraqlıdırlar və burada həmfikir. Yox, yox. Əslində prinsipcə belə olmalıdır. Prinsipcə belə olmamalıdır. Nazirlər nazir ilə deputat arasında fərq çoxdur. Dedim, nazir öz sahəsinin marağına güdür, özünün marağına güdür, öz işçilərinin marağına güdür, yuxarıların marağına güdür. Amma deputat ümumi xalqın marağına güdür, çoxluğun marağına güdür. O ölkənin bütün firavanlarının marağına güdür, təhlükəsizliyi qorumaq marağına güdür, uşaqların marağına güdür. 20 ildən sonra dediyim kimi də o neft fondunda olan mübahisələr məsələsində və yaxud da deyək ki, o bax var idi ki, məsələn, vergi hər il baxılır. O qədər dəyişiklik idi ki, bu dəyişikliklər nə qədər 172-200-ə qədər dəyişikliyidir. Hər bir dəyişiklikdə bu qədər dəyişiklik olar. Onu nə bilim, bəzən görürsən, amma vergi bazası genişləndirmək lazımdır. Vergi dərəcəsini yüksəltməklə bizə cəmiyyətə heç bir yerə bilmərik. Vergi dərəcəsi yüksəltəndə qiymət də qalxacaqdır. Əlavə dəyər vergisi birbaşa qiymətdə oturur. Digər vergilər birbaşa qiymətdə oturur. Rusumlar, kömükdən çıxan vergilər birbaşa qiymətdə oturur. Heç bir sahibkar halsız deyil ki, o gətirdiyi məhsulə, çəkdiyi xərci xərcə uyğun olaraq məhsulu satmasın, onu aşağı satsın. Elədir, böyle. O vergi nə qədər olsa onun üstünə qoyacaqdır. O heç bir şey itirmir. Vergi iki çoxdur da sahibkarın. O heç bir şey itirmir. O qazanır. O qazanır. Hələ keçmiş məhsulunu da qatronların içərisində yığımı yeni qiymətdə satır. Sən təsəvvür edirsən, ticarətin belə bir görünməyən qanunları var. Amma burada isə birinci növbədə vergi dərəcələrini qaltırmaq, ya sərt rejim eləmək, yox, vergi bazasını girişləndirmək lazım. Vergiyə daxil olan, bunun qanundur, bu həm iqtisadi qanundur, bunu biz tələbələri keçirik ki, bu iqtisadi qanundur. Vergi dərəcəsini yüksəldir, ümumi gəlirləri artırmaqdansa, vergi bazasını yüksəldir, ümumi gəlirləri artırmaq. Bu iki tərəfli maraqdır, iki tərəfli effektdir. Birinci növbədə iş yerləri açılır, ikinci növbədə ümumi gəlir artır. Ümumi gəlirin bölgüsündən o işçilərin və yaxud da o əhalinin vəziyyəti biraz da yaxşılaşır. Gör nə qədər effekt verir. Sinergetik effekt deyirlər buna elmidə. Ümumiləşmiş effekt deyirlər. Aydındır. Şaxələnir. Ona görə də bu cür siyasət deputat bilir, hamısı bilmir axı deputat. Xalifdə o deputat. Nə bilmirlər? İqtisadiyyatı bilmirlər. Çox sağ olun, Əli müəllim.